yaxınları, ailə üzvlərini işə götürmək olar, yoxsa olmaz, olar, olmaz, olar. Təzə başlamışsa qaynanamızı da işə götürə bilərsiniz, qaynatamızı işə götürə bilərsiniz. Amma peşəkar fəaliyyətdə sözsüz ki, onların peşəkarlığı, yəni layiqlik kimə çox göstərirsə, onları işə götürürüz. Amma biliriz, böyük iş bulsa bu insanlar sizə kömək edə bilməyəcək. Kömək edə bilməyəcək. Siz əgər ata ilə başladığınız işi, çox güman ki, bu işi ataya hədiyyə edib təzə iş açacaqsınız, çox güman ki, özünüzü. Ona görə ki, ata-oğul münasibətləri iş münasibətlərində körüyür. Ona görə ya atanızı təzə iş açıb ona o işlə başını qatmalısınız, ora göndərməlisiniz ezamiyyətə. Ya da ki, işi ona təhvil verməlisiniz, halallığını almalısınız ki, adam başladıq, indi sən davam edin, mən də gedim bir başqa işlə məşğul olmalıyam. Ona görə ki, aqsaqqal tövsiyəsi, adam bu işdə böyüyün sözünə qulaq asar, biznes fəaliyyətində, böyük biznesdə belə anlamlar yoxdurlar, peşəkarlıq var burada. Və biznesə mentalitet, ailə münasibətləri gətirəndə yaxşı nəticə əksər hallarda vermir. Mən böyük deməli, bizneslərdə elə münasibətləri görməmişəm. Amma təzə başlayanda əlbəttə kimsə sizə kömək eləməlidir. Əgər təmənasız atas gəlir, səhər mağazanın qapısını açırsa nə yaxşı, əladır. Ambarın səliqəsinə gəlirsə, qardaşın kömək edirsə nə yaxşı. Müştərilərin deməli, maşını parkovka eləndə qardaşı var, yol göstərirsə nə yaxşı. Əlbəttə bu biznesin əvvəlində bu münasibətlərə yol vermək olar, amma peşəkar biznesdə bu əksər halda neqativ deməli nəticələr fəsadlar verir və siz deməli o biznesi o həmin yaxın qonularınıza tərk edib saxlamalısınız ki, onlar bunu davam eləsinlər. Siz sıfırdan öz ailə həyatınızı, bizneslə bağlı həyatınızı qurmalısınız. Necə deyirlər ki, gəlini deməli uzun müddət ata evində saxlamaq olmaz.